İslam dini ümumiyyətlə şəkil çəkməyin, rəsm əsərləri olsun ya foto olsun bunun əleyhinə deyil. Sadəcə olaraq burada bir incə detal var ki, bütpərəstlik məqsədi ilə o şəkillər ibadət sitayiş olunmaq məqsədi ilə çəkilərsə bu zaman haram hesab olunur. Təbii ki, indi bu mədəniyyətimizin, incə sənətimizin tərkib hissəsindən biri də rəssamlıqdır, rəsm əsərlərinin çəkilməsidir. Ancaq dini şəxslərin, peyğəmbərlərin, deyək ki, əhl-i beyt imamlarının, əshabələrin şəkillərinin çəkilməsi isə ümumiyyətlə İslam ənənəsində də yoxdur və adətən bu da İslam ümumiyyət arasında mövcud deyil. Buna baxmayaraq, müəyyən ölkələrdən ölkəmizə də gətirilir imamların, güya ki, əhl-i beyt imamlarının, Həzrət Peyğəmbərin şəkili deyilən şəkillər. Bilirsiniz ki, o dövrdən bugünə kimi şəkil, onların şəkilləri, rəsimləri qalmayıbdır, gəlib çıxmayıb. Ancaq buna baxmayaraq, o müxtəlif onların haqqında olan şəmaillərə əsaslanaraq, yəni onların sifət quruluşlarının mənbələrdə olan hədislərə əsaslanaraq çəkilirlər və bu da çox zaman tərif olunmuş formada olur və ən ağırlısı da ondan ibarətdir ki, bu məhz hansı ki İslam dini qeyd etdim ki, bütpərəstlik sitayiş olmasın deyə bunu nəhy edir. O şəkilləri, o rəsimləri çox zaman təəssüf olsun ki, əsasən dini mariflikdən uzaq qalmış insanlar mariflənməmiş və yaxud da ki, dini dərindən bilməyən insanlar bir növə həmin şəkillərə sanki sitayiş etmiş olurlar. Yəni bu başqa dinlərdə var, biz də buna hörmətlə yanaşırıq, ancaq bizim dinimizdə yoxdur. İkonalar deyirlər, məsələn bu Xristiyan dinində var, amma İslam dinində bu şeylər yoxdur. Şam yandırırlar şəkillərin önündə filan. Təəssüf olsun ki, bizim həmin o şəxslərin şəkillərinin çəkilməsi bir yana qalsın ki, bu da nöqsandır. Onları da qılınçla, məsələn kəsici alətlərlə, nizə ilə, oxla, qanlı simada, qara bədbin bir formada şəkilləndirirlər və insanlarda İslam dini haqqında ancaq qan tökücü, ancaq savaşlarda, ancaq müharibələrdə ömrünü keçirmiş bir obraz formalaşır. Bax, bu mənfi bir haldır. Əvvəla qeyd edim ki, o şəxslərin şəkillərini çəkməyin özü bir təhqirdir. Yəni, o şəxslər o şəkildə çəkiləndən də simaca və mahiyyətcə, deyək ki, gözəl insanlar olurlar. Ancaq onların nöqsanlı şəkildə şəkillərini çəkib, özü də qılınc qalxanla və qanlı formada bu düzgün deyil və həmin şəxslərin həyatına da baxanda biz görürük ki, istər Həzrət Hüseyin əleyhissalam olsun, istər Həzrət Əli, istər digər Əhl-i Beyt imamları, bunlar savaşlardan çox ömürlərini elmə sərf etmiş, elmdə keçirmiş insanlardır. Mən hətta bir araşdırma apardım, Həzrət Əlinin özü, məsələn, cəmi bir neçə savaşlarda qısa müddətli iştirak etmiş bir qəhrəman olub, şəxs olub, sim olub. Ancaq onu sırf ancaq müharibə döyüş obrazında göstərmək, ancaq qan tökücü bir insan kimi göstərmək bu yaxşı təsir bağışlamır və düzgün təbliğat deyil.